Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugündən etibarən Prezident yanında Əf Məsələləri Komissiyasının iclaslarının keçirilməsinə başlanılıb. İlk iclas bugünə çağrılıb. Komissiyanın toplantılarında məhbusların Əf'lə bağlı müraciətlərinə baxılacaq. Yekunda siyahı hazırlanaraq Prezidentə təqdim olunacaq. Bu ilki Əf sərəncamının Heydər Əliyev ilinə təsadüf etməsi əlamətdar hadisə kimi qiymətləndirilir. Ehtimal olunur ki, əvvəlki illərlə müqayisədə bu dəfə daha çox şəxs əf olunacaq. Əf məsələləri komissiyasının üzvü Əli Məmməd Nuriyev Modern Aza açıqlamasında bildirib ki, əflə bağlı çoxsaylı müraciətlərin olması gözlənilir. Əf komissiyasına nə qədər müraciətin daxil olması barədə hazırda dolğun məlumat yoxdur. Çoxsaylı müraciətlərin olması gözləniləndir. Buna səbəb 2023-cü ilin Heydər Əliyev ili olmasıdır. Çoxlarının gözləntiləri böyükdür. Məhkumlar, onların ailə üzvləri, vəkilləri, eyni zamanda QHT nümayəndələri, deputatlar tərəfindən müraciətlər olub. Əlbəttə, bütün müraciətlərin ünvanı Cənab Prezidentdir. Bu da Prezidentə inam və etibarla bağlıdır. Prezident öz mərhəmətli siyasəti ilə hər kəsin qəlbinə yol açıb. Bütövlükdə indiyə qədər 36 əf sərəncamı imzalanıb. Bu müddət ərzindən 5000-ə yaxın şəxs ya cəzadan tam azad edilib, yaxud cəzalarının bir qismindən azad olunub. Nuriyevin sözlərinə görə bu il əf komissiyasının üzərinə böyük məsuliyyət düşür. Komissiya öz işini prezidentin müəyyənləşdirdiyi tapşırıqlara uyğun olaraq həyata keçirir. İclaslara daxil olan müraciətlər hər tərəfli araşdırılacaq. Qanunvericiliklə müəyyən edilmiş kriteriyalara uyğun olaraq rəylər hazırlanıb prezidentə təqdim olunacaq. 2023 sıradan il deyil. Azərbaycan tarixində müstəsna rolu olan ümummilli lider Heydər Əliyevin 100 illiyi ilə bağlı çox sayda insan əf oluna bilər. Arzu edərdim ki, istəyimiz baş tutsun. Əf sərəncamının Novruz bayramı yoxsa Heydər Əliyevin doğum günü ərəfəsində verilməsinə gəlincə komissiya üzvü deyib. Əf sərəncamı prezidentin müstəsna konstitusiyon hüququdur. Sərəncamın nə vaxt veriləcəyi prezidentin səlahiyyəti daxilindədir. Bu, ilk növbədə komissiyanın işini nə vaxt başa çatdıracağı və hazırlanmış sənədlərin təqdim olunmasından asılıdır. Əf sərəncamı ənənəvi olaraq mart ayında verilə bilər. Bu ilin əhəmiyyətini nəzərə alaraq, sərəncamın may ayında da verilməsi mümkündür. Qeyd edək ki, sonuncu əh sərəncamı 2022-ci ilin may ayında verilib. Dövlət başçısının imzaladığı sərəncamda 213 nəfər əhv edilib.